Prezident Putin Qarabağla bağlı razılaşmalar əldə etmək üçün çox böyük səylər göstərib. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bunu Rusiyanın Müdafiə Naziri Sergey Şoygu Qazaxıstan mediasına danışarkən deyib. O, Türkiyə ilə Qarabağ trekində qarşılıqlı fəaliyyəti çox çətin əməliyyat hesab etdiyini açıqlayıb. Elə bir vəziyyət yaranmışdı ki, burada hamını razı salmaq lazım gəlirdi. Yəni, mən razıyam, qarşı tərəfi razı salın deyən kimsə yox idi. Həmkarlarımız və müdafiə nazirləri səviyyəsində Türkiyəli tərəfdaşlarımızla danışıqlar apardı. Bugün görülən ən başlıca iş insanların bir-birini öldürülməsinin dayandırılmasıdır. Nazir qeyd edib ki, artıq Azərbaycanla Ermənistanın iki tərəfli danışıqlar aparması, dialoqa keçməsi zamanı yetişib. Burada əlbəttə ki, çox şey Rusiya ilə Türkiyə arasındakı münasibətlərdən asılıdır. Yeni oyunçular, köhnə qonşular öz təklifləri ilə ortaya çıxır. İranı nəzərdə tuturam. Bu infrastruktur inkişafı, dəmir yolu, hidroenerji və nəqliyyat əlaqələri və s.dir deyə nazir bildirib.